Baxın, orada bir çox gözəl bir söz edib. O da dedi ki, mən gələndə siz öz eşitdiniz. Lətif deyir, mən gələndə Arifi polis rəisi göndərdi ki, get Şərifə denən ki, qızım tapılıb. Ötən gün Gəncə Ağır Cinayətlər Məhkəməsində azyaşlı Nərmin Quliyevanın qətlində təqsirli bilinən İlkin Süleymanovun növbəti məhkəmə prosesi keçirilib. Prosesdən sonra İlkin Süleymanovun qardaşı növbəti dəfə İlkinin təqsirsiz olması ehtimalını gücləndirən ilginc faktlar açıqlayıb. Ətraflı onun özündən eşidək. Amma hələ meydin kim olduğunu bəlli deyil. Bəlli deyil. Baxın, bunların özü hamısı. Baxın, indi kimi bizim dediyimizin polis rəisinin bu işi qurduğunun təsqi deyilmi? Yəni, baxın, düşünün, Arifə deyir ki, get, Arif də elə deyib, Arif həqiqətən də gedib, Şərifə bunu deyibdi. Amma bunu Arif kesinlikle verildi, prokuror deyib, Elçin deyib mənə. Ləs dedi ki, mənim yanımda belə deyib, səhvlən filə xatırıyam ki, belə deyib ki, rəis dedi ki, get denən ki, qızım tapılıb. Amma o qızın şəkillərdə var, sınıf materialların içində şəkillərdə var, görsənir. O qızın üzü bəlli deyil, örtülü şəkildə. Bir torpaqla örtülü, həm də yanğınla da görsənir ki, üzünün bir hissəsi çox ciddi şəkildə yandırıb, digər səsdə demək olar yandırılmış vəziyyətdə olub. Bunu hələ ümumiyyətlə həmin axşamı heç kim bilə bilməzdi ki, Nərmin də Nərmin deyil. Yalnız qutqa və əhqabısını nəzərə almasaq, o da hansı nəzərə alsaq, çünki ondan qabaq zaten rəisin 3-4 dəfə deməkləri ki, sizin uşağınız tanınması alırsa, nəyindən tanıyırsa, qırmızı qutqası və əhqabısından və o cür tapılması bunların hamısı bizim fikirlərimizin, səsləndirilmiş fikirlərimizin olan faktların hamısı üstə düşür. Düşür ki, polis rəisində buna maraq olub ki, get denən ki, ay Şərif, qızım tapılıb. Bu da yaqın ki, siz orada çox, mənim üçün çox ciddi məqamlardan biri oldu ki, rəis orada tapılıb. Sonra bu Vogue-da baxılmağına bağlı aydın məsələ ki, o deyil, heç kimimiz baxmamışıq. Bu çox, mənim üçün çox maraqlıdır ki, baxmamaq özü çox maraqlıdır ki, nəcəb bu meydə öz qohumuna baxmaq istəməməsi, özü də düşünün də, çox maraqlıdır, yəni bu baxmaq istəməməsi, qoymaması. Mən düşünürəm, polis, əgər polis məsuliyyət üzərində götürüb polis həyəsi deyirsə, bu Nərmindir, üzü tanınmaz halda olduğu halda. Zaten torpaq dökülüb, üstə şəkillərini görsənir. Ən azından deməlidir ki, bax, gəlin, baxın, görün, polis həyəsi niyə özündən bunu bilə, o vəzifəli bir polis rəisi özündən çıxardır ki, bu Nərmindir. Onu tanınmaz hala dələ. Bunu əvvəldən polis rəisi görübdür. Görübdür ki, ümumiyyəndə bu Nərmindir, yoxsa Nərmin deyil. Bunu göstərir. Bu sanki elə bilir ki, sanki polis rəisi bilib ki, bu Nərmindir. Əvvəldən bilib ki, bu Nərmindir. Yoxsa o torpağın örtülüb, söndürülüb, orta torpaq tökülüb, gör tanınmaz halda, üstü örtüldü. Zaten öz qohumları uzaqdan tanıyıb. Onu özləri deyir ki, biz uzaqdan tanımamışıq. Polis rəisi necə tanıdı onun Nərmin olduğunu və ismarış göndərir, gedin görün bu Nərmin. Heç bir zaman görmədik bu uşaqları. Bəli, görmədik halı. Bunun hamısı, yox, zaten neçə məhkəmədə özləri deyir ki, biz uzaqdan baxdıq, atası da deyir, anası gəlməyib ora, əmsi də deyir, indi Lətif də deyir. Uzaqdan baxdıq 5-6 metr məsafədən. Tanınmırdı. Necə polis rəisi necə tanıyıb və Arifə ismarış göndərib ki, Arifdən Şərifə, get denən ki, qızın tapılıb.